Təhsil Nazirliyinin karşısında bir grup müəllim olmaq istəyən şəxs etiraz bildirir. Onların əsasən narazılığı müəllimlərin işə qəbulu üzrə, yəni miqarların imtihanlardan narazıdırlar və bildirirlər ki, əsasən imtihanlar çox çətin suallar düşür, bəzən dolandırıcı suallar olur, aidiyyəti olmayan suallar olur və buna görə də onlar etiraz edirlər. Dünən olub. Çox güman ki, bu imtihanda baş vermiş bəzi nəticələrlə bağlı olaraq yəqin ki, danışacaqsınız. Bu müdavimlər kimdir, müəllimlər kimdir? Mən müəllimlər müdavimsiniz. Müəllimiz ikinizsizsə? Yox, sizsiniz eləcə. Aha. Mən onda istəyərdim ki, elə birinci müdavimlərdən başlayaq. Yaxın gəlin siz. Müdavimlərdən başlayaq. Və olmasa, yaxın gəlin. Biraz dürbaş oldu da, çəkin yuxarı. Aha, narahat olmaz. İmtihan verirsiniz. Hansı fakültədə? Filologiya fakültəsi. Mən bu il 4-cü bitirmişəm. Və 2019-cu ildə də Dövlət İmtihan Mərkəzinin keçirdiyi imtihandan 500 bal toplamışam. Çox böyük həvəslə müəllim olmaq istəyirdim. Amma yəni deyilənlər qədər var imiş həqiqətən müəllim işə qəbul imkanı. Mən artıq 2021-ci ildə bu məsələ ilə həmkarlar qarşılaşdılar. Bu il imkana girəndə çox böyük həvəsim və ümidim var idi. Nə yazıqlar olsun ki, bunu həyata keçirənlər həqiqətən sualın, məsələ sualın çətinliyində deyil. Məsələ sualların səviyyəsində ki, o suallar 150 dəqiqə həll olmadıq suallar deyildir. Siz bizə metodikaya əsasən deyirsiniz ki, müəllim olaraq uyğunluq və etibarlılıq prinsipi gözlənilməlidir. Uyğunluq və etibarlılıq prinsipini əsasən sizin bizə verdiyiniz mövzu ilə imtihan verdiyiniz mövzu ikisi də vəhdət təşkil eləməlidir. Etibarlılıq prinsipini əsasən isə sizin bizdən Dövlət İmtihan Mərkəzində 500 balla, 600 balla üniversitədə qəbul etdiyiniz tələbələr əgər bu gün 50 balla çöllərdə qalarsa, ya əsəb xəstəsi olursa, demək ki, sizin təhsil keyfiyyətinizə bir də bax, neçə dəqiqə olur imtihan? İmtihan 150 dəqiqə olur. Mən şəxsən kurikulum suallarına vaxt edib baxa bilmədim. İxtisas suallarının artıq 5-incisindən sonra yorulmuşdum və topladığım 50 bal sırf ixtisasdan qalmışdım. Kurikulumu ümumiyyətlə baxa bilmədim. Və ixtisasınızla bağlı olan suallar sizi qane elədi? İxtisasımla bağlı, birinci MİQ yaxşı tərəflərindən deyək və MİQ siz tərəflərindən deyək. İxtisasımızda bəzi suallar var ki, doğduğunda düşünürüzü, məntiqi və gözəl şəkilə tərəflərindən. Buna görə təşkil edin. İxtisasımızda elə suallar var idi ki, çox lazımsınız. Siz bizə əvvəlcədən tərtibə elan eləmişdiniz ki, bu tərtibədə düşəcək. Tərtibənin ümumiyyətlə kənara çıxması, obrazın adının yanlış yazılması. Yəni bu, görkəmli MİQ imtihanıdır. Burada səhv ola bilməz. MİQ sözünün açıqlaması necə gedir? Bəli, müəllim işə qəbul imtihanı. Müəllim işə qəbul imtihanı, dəyərli tamaşaçılar, siz özünüzü deyişdiniz. Və sizin xüsusi müəllim işə qəbul imtihanlarına getmək üçün xüsusi bir dərsliyiniz varmı? Tərtibələri var. Tərtibələri var. Yəni son illərdə tərtibələr çıxardılar. Buna görə də sevindik ki, artıq bir tərtibə var və tərtibə əsasında müəllimlər müəyyən qədər hazırlaşa biləcəklər. Amma hər il, keçən il və bu il də hər il tərtibədən kənara çıxmalar oldu. Mən bildirmək istəyirəm ki, mənim öz müəllim yoldaşlarımdan var. Keçən il müəllim işə qəbul imtahanda 86 bal toplayan bir müəllim niyə bu il 27 bal toplayır? Eyni qaydalardır, eyni mövzulardır. Niyə məhz bu il 27 bal toplayır? Yəni, bu açıq şəkildə siz bizə deməlisiniz ki, artıq vakansiya yoxdur. Müəllim, otur evində, hazırlaşma. Bu qədər, mən özüm iki uşaqla hazırlaşmışam. Yaxşı, əgər bu qədər çətin bir imtihan proseduru varsa, bəs onda 4 il niyə oxuyursunuz? Biz də onu vermək istəyirik. Yəni, dayandırsınlar artıq müəllimliyə qəbulu. Yəni, mən şəxsən ikinci təhsilim müəllimliyim. Mən yenidən abituriyent olub, yenidən bura hazırlaşmışam. Və çox böyük ümidlə, çox böyük həvəslə həqiqətən uşaqları maarifləndirmək, ədəbiyyat, mənəviyyat deyərək o yola çıxaraq istəyirdim mən uşaqları təhsilini. Amma Təhsil Nazirliyi bu gün o gənclərin ümidlərini ürəyində qoydu. Bəzən təhsil üzrə ekspertlər belə iddia edirlər ki, yəni müdavimlər əsasən
institutu təzədən qutarmış, yəni yenicə qutarmış şəxslərə müəllimliyə qəbul imtihanı lazım deyil. Onlar onsuz da sırf ixtisas üzrə, yəni pedagog ixtisası üzrə təhsil alıblar. Yəni sizə bunun münasibətsiz necədir bu məsələyə? Biz, mən özüm üçüncü kurs oxuyanda, yəni metodika dərsi bizə keçirdi. Amma mən deyərdim ki, istər dövlət imtihan mərkəzi olsun, istər təhsil nazirliyi olsun, göz atmaq lazımdır təhsilimizə. Hər kəsin gözü önündədir. Bizim universitetlərdə təhsil aldığımız dərslərlə imtihan verdiyimiz mövzuda tamamilə etibarlı prinsip pozulur. Yəni. Mən niyə axı 500 balla universitetə qəbul olmalıyam? Universitetdə əla qiymətlərlə bitirməliyəm, sonra isə müəllim axtarıb tapmalıyam. Küçələrə düşməliyəm ki, bu proqramda məni kim hazırlaşdıra bilər? Hansı müəllim var məni hazırlaşdıra bilər? Ya özəlliklə hazırlaşdırsınız. Ya aylıq ödəniş hamı bilir ki, Neçə fənlər hazırlaşırdınız? 3 fənlə, həm kurikulumdan, həm də öz ixtisasından hazırlaşırdınız. Axı, niyə metodika keçmiş, pedagogika keçmiş müəllim yenidən çöllərə düşüb müəllim axtarmalıdır hazırlıqsın? Niyə? Orada mənə elə öyrətdi, gəlin burada yollara düşməyin. O universitetdə mənə elə bir təhsil ver ki, o universitetdə mənə elə püxtələşdir müxat ki, mən burada gəlib çöllərə düşməyim yəni. Mən özüm iki uşaqla, uşaqlarımın haqqına girərək, hər gün bu yayın istisində, yayın istisində onları baxçıya qoyaraq, ağladaraq. Bir də mən bir şey deyim, baxsa... Burada elə müəllimlər varmı ki, yer dəyişmək üzrə? Yəni, əvvəl müəllim işləmiş, sonra yer dəyişməyə görə imtihan vermiş müəllimlər varmı? Siz müəllimsiz, zəhmət olmasa, onun bir dənə kəlam. Ardım əmək, elə qoyun. Yaxın gəlin. Bəli, yəni ardım hazırlayıram. Afərin xanım, siz illərdir bilirəm ki, müəllim kimi çalışırsınız. Zəhmət olmasa, elə müəllimizin yanında olun. Zəhmət olmasa. Bir özünüzü tam təqdim eləyin. Mən Seyidova Afərin. Deməli, müdadimi hazırlayıram. İllərdir müəllimlər işə qalın. Başlayanlar müdadimizdir. Bu ilki və iki il bundan əvvəl idi, siz bizi çəkmişdiniz. Işıqlandırmışdınız. Onda imtihanı ləğv elədilər. Yəni, dedirər ki, imtihan prosesi bir gün keçirilməyib, orada nəsə, suallarda problem olur, yenidən təşkil olur, yadınıza gəldik. Bəli. İndi biz yenidən nəyi tələb edirik? Biz tələb edirik ki, bu imtihan düzgün olmadığı üçün, suallar səhv tərtib olunduğu üçün. Bax, deyirsən, suallar səhv tərtib olunur. Necə səhv? Mövzu üzrə səhvdir, yoxsa açıq, qapalı suallar? Qapalı, qapalı da olsa suallar. Niqdə bütün suallar qapalıdır. Qapalıdır. Amma necədir? Məsələn, durmuş hərlər, suallarıdır, əsərlə bağlı suallarıdır, cavab çıxmır. Bu, axı, biz Dövlət İmtihan Mərkəzindir. İllərdir proqramı ilə işləyirik. Dövlət İmtihan Mərkəzi proqramı da şagird hazır. Bax, burada yazılır ki, suallar bərbad idi. Bərbad, səhv sual olmasın, çətin sual olsun. Asan, orta, çətin. Bayaq, müdavimin dediyi kimi, suallar o prinsiplərə uyğun deyildir. Kurikulumun prinsiplərinə uyğun deyildir. Suallar çətin olsun. Amma normal, səviyyəli, savadlı, mükəmməl, müəllimin etiraz edə bilməyəcəyi bir suallar olsun. Suallar hamı etiraz edirsə, o sualda heç kəs cavab tapa bilmirsə, onda bu burada kimin günahı vardır? Təhsil institutu müəllimlərlə əlaqəli işləməlidir. Model suallar paylaşmalıdır. Bizə bildirməlidir ki, təhsil institutu. Nə tipli suallar ola bilər imtihanda? Bax, bunu etməlidir. Tək sualla yarım saat bir sualın üstündə müəllim dayanıbsa, bu müəllimin orada vaxta gedibsə, buna kim cavab verəcək? Niyə müəllim gedib orada 30 bal yığmalıdır? Bu adam, məsələn, bu müəllimlər, savadlı müəllimlər, illərini veriblər hazırlıqlara. Biz müdavim hazırlayan müəllimlər, illərini verirəm bu işə. Müəllim gəlib axırda 53 bal yığanda savadlı müəllim, mükəmməl müəllim hesab edirəm, 53 bal gəlib. 53 bal onun üçün o qədər aşağıdır ki, onu illərin müəllimləri var 60 balıydı. Dünən deyir, mən utandığımdan o nəticə gələndə mən bilmədim, hamı tanıyırdı, müəllimlər var tanıyır. Deyir, mən kimisə üzünə baxa bilmədim. Müəllim var, nə bilim, intihar eləmək seviyyəsindir. Müəllim var, ürəyə gedir. Adam öz sənətindən əlini üzür. Bunun üçün çalışırlar. Ümumiyyətlə, mən sizə bir sual verim. 4 il universitetdə okuyursan. Müəllim. 4 il hazırlaşıb bu universitet bitirir. Bundan sonra həmin o məzunun yenidən bu qədər böyük bir bəli. Və belə bir geniş vəziyyətdə hazırlaşıb müəllimin müəllim kimi işə düzəlməyinə bir niyyətlə ehtiyac varmı? Müəllimlərin işə qəbul imtihanı bizim imtihanı deyil. Bir imtihanına ehtiyac var. Buna etiraz etmirəm. Bir müəllimin nəyə etiraz etmirəm?
Bak bilirsiniz, məktəbin ayrı proqramı, abdurin, ali məktəbin ayrı proqramı var. Bir de miqin de ayrı. Miq, məlumlər şeyden bu imtihan. Orta məktəb abdurin proqramı çərçivəsindəmiş. Onda belə çıxır ki, ali məktəbdə öyrəndiyin nə faydası var? Ya ali məktəb proqramı miqə uyğunlaşdırılmalı. Bunu ancaq mən demirəm, onu ekspertlər dedi. Ya ali məktəb proqramı miqə uyğunlaşdırılmalı. Ya məktəb proqramı, versinlər bunu demən, dövlət iddia mərkəzləyirsinlər. Dövlət iddia mərkəzləyirsinlər. Sən gəlin, problemsiz. Bu sözü deyirsiniz. Deyil, amma baxın, baxın. Bu imtihan məsələsi verilsin, dövlət iddia mərkəzləyir. Mən dəvət eləmişdim, sizin yapsanız. Mən orada da dedim, orada mənlə bərabər ingilis edilməsi dedim. Biyologiya mühəndisi desəm, o da dedim. Amma baxın, mən bununla bağlı dəfələrdən televizyonda danışdım. Mən indi bir şey deyim, ola bilərmi ki, dövlət özünü təyin etdi, yəni məzununu təyin etdi, diplomu tanımır. O baxımdan da bu qədər geniş prosedurla imtihan keçirilir. Siz imtihanı gələməndir, itiraz etmir, imtihan olsun. Amma bu səviyyədə lazımsız suallarını yüklənmiş. Qrupun fiziklərini tozan müəllimlərdir. Müəllimi sındıran, sarsıdan, şəxsiyyətini alçaldan səhv suallar, lazımsız. Şəxsən mən razıyam, bir sonra mən sual tərtib edirəm. Mən özümü təsir edirəm ədəbiyyatdan. Sual tərtib edirəm, belə bir çalacaq bu dediyimə. Amma mən görürəm, bax, onlar adi bir oy, Qurbanəli bəy hekayəsi nədir ki? Bunu bilmirlər, buna aid nədir o standartlar? Ona aid sualı gülünc sallar, gülünc. Sual nə sallar? Sallar bir əsərdə, özünü sallar durmuş ailənin sual, amma sən kimi sallar, mən 20 ilə 20 ilə 20 ilə 20 ilə 20 ilə 20 deməli, sual düşmüşdü ki, aldanmış Kəvakib povestində Yusif Sərraç obrazı ilə Səməd Vurğunun Vaqif dramındakı Vaqif obrazının ortaq və ya fərqli xüsusiyyətlərinə bağlı Eylərbin diaqram düşmüşdü. Deməli, burada bir sual var idi, bir bənd var idi ki, Vaqif obrazı ilə Yusif Sərracın ortaq cəhəti ola bilər maarifçilik. Mən də bəli, ortaq fikir kimi götürmüşdüm ki, həm Yusif Sərraç obrazı, həm də Vaqif dramındakı Vaqif obrazı, bəli, hansı ki, hər ikisi maarifçi obrazı və kitabda da sübutum var. Gətirim o sual tərkicisinin hamısına da göstərə bilərəm ki, bəli, Vaqif maarifçi obrazı, amma Axşam Təhsil TV-nin müəllimi, ona çıxardıqları müəllim, bəli, izahda, bəli, özdə fikir verdinizsə, getdi arada suala, vaxtı gəldi, sualların cavabını əzbərliyib, bəli, gəlib orada izah verirdilər. Yəni, heç olmasa ən azından izahlara normal insan, normal müəllim çıxarın ki, bir normal izah verə bilsin bizə. Mən sizə teşəkkür edirəm. Sualda bəzir yazmışdır, iki əsəli, iki vəzir. Biri bağlı deyil, biri orada qacarın vəziridir, bəli. Bilinmir hansı vəzirdən sözlər. Yəni, balaca böyük hər birə yazıldı mı, bilmir? Bilinmir hansı vəzirdən. Vəzifə balaca ilə yazılır, amma ad böyük ilə yazılır. Biz öyrənmiş yanlış olduk. O qədər müəllimin taliyyə edir. O qədər müəllim, neçə bir müəllim imtihan verir müəllimə? 7 minlə, 8 minə yaxın müəllim imtihan verir. Əvvəlki illərdə bitirmiş müzavimlər var mı? Mən Kərim Oxməhəmməd Asım oldum. Aferin xanım. 14 iyul filologiya fakültəsi üzrə keçirilən imtahanda iştirak etmişəm. İmtahandan narazıyam. Aferin xanım. Canlı yayımda. İmtahan sualları düzgün deyildi. Mənə çox maraqlıdır ki, dekabr ayında Elm və Təhsil Nazirliyinin müşavirləri deyəcək ki, ucqar bölgələrdə müəllim çatışmır. Mən müəllim olmaq istəyirəm. Mənə normal sual verir. Əgər bu müəllim ki, yetişdirdiyi şagirdlər universitetə girirsə, o tipdə sual verir. Hər hansı şəxsi mövqeyinə yanaşıb sual vermir. Ona çox təəssüf edirəm ki, burada müəllimlər sabahlı müəllimlərdir və özlərini müdafiə eləmək üçün yığılıblar, yığılacaqlar da. Elm və Təhsil Nazirliyi bizə eşitsin, yenidən imtahan keçirsin. Bakı şəhəri. Mən ucqar ayda getməyə hazıram, əlbəttə. Sonra diri ki, bizim şagirdlərimiz müəllim axtarırlar. Çox maraqlı ki, oktyabr ayında təqaüdə çıxan müəllimlərin yeri iyula qədər boş qalır. Hər hansı qeyri-peşə ixtisas sahibləri gedir orada dərs deyirlər.
mümkün deyil. Bu məsələ həqiqətən ciddi məsələdir. Bura 20 nəfər yığılır, amma dünənki imtahanda 7800-dən yuxarı müəllimin adından yığılmışıq. Xahiş edirəm, səsimdə qulaq asınlar. O müəllimlər daha lazımdır. Yazsınlar. Onsa məsələ ictimai düzəldir. Burada başqa bir söhbət ola bilməz. Biz çox işləyik, yanırıq. Razılaşmırıq balımızdan. O bal deyil. Mən 90 üzərində bir yaşanandan elə bir nəticə yığıram ki, utanıram. Çünki sual həqiqətən sual deyil. Mən təklif edərdim, özünə güvənən, ilim müəllimi altını qazanan müəllim o suallarını otursun və 60 sualı həll eləsin, görək o nə qədər ilim müəllimi adı alıb, görək nə qədər bir sual verir. İndi burada elə ola bilər ki, bəzi müəllimlər nəticədən razı ola bilər. Olsun, mən onların səmiyyətini inanmıram. Mən də düzsəm, mən haqqı deyib. Dünən 20 dənə kuliklumdan yazdığım cavablardan 11-i düz çıxıb. Səmimi deyirəm ki, bilmədən yazmışam, əlasız idim, çünki mövzunu bilmirdim. Mən oxudum kuliklumdan təxmini yazdığım üçün düz çıxıb. Mən onun orada qeyd edirəm ki, hər hansı 74-78 bal yığan məldir. O demək deyil, mən alimim. Alim var buradaylar. Alim gün orada yazanlardır. Onlar istəyir ki, haqqını alsınlar. Mənim üç sualım təxmin elədiyim sual. Düz çıxırsa o demək deyir ki, mən güclüyəm. Mən düzgün sual tələb edirəm. Düzgün sual verilsin, biz düzgün sualına. Yenidən imtahan keçirək, böyük bir çətinlik yoxdur. Hər halda xalqın sözü lazımdır. Biz nazirimizdən onu istəyirik. Başqa bir şey. Ümid edirsinizmi ki, yəni 2 il əvvəlki kimi olacaq, yenidən imtahan olacaq? Mən istəyirəm eləmək, qərəzli yenidən olsun. Qərəzli sual mənə yenə sal, yığdığım baldan aşağı bal yıxsam da yenə mən təəssüf yaşayacaq. Mənə haqq istəyirəm, ədalət istəyirəm. İmtahanlar yenidən təşkil olsun. Əlbəttə, mütləq Sertifikasiyada asan sualla qarşısında oturur da cavab yazır. Mən yeni müəllim olmaq istəyirəm. Mən bu xalqımın, millətimin, şagirdlərin, balalarımın, onların müəllim olmaq istəyirəm. Mənə dəstək ol. Məni vurub tələyib yıxmacına. Sən mənim yanımda olsan, hər şey düzələcək. Nəinki mənim, bugünkü bu haqsızlığa məruz olan müəllimlər yanımda ol. Onu bacar. Mən sənə onu istəyirəm. Başqa bir şey istəmirəm. Yeni bu iş həyatına atmaq. Bu müəllimləri sındırmaq mı yaxşıdır? Yoxsa həvəsləndirib, institutu bitirib, şagirdlərlə tutmaq istəyirəm, özlərində yapmaq istəyirəm. Xeyirli, gələcək üçün gəlir. Siz kimsiniz? Polis əmək. Polis əmək. Ben. Müsahibəni alıb sonra. Heç görmədiyim suallarla rastlaşdım. Müəllimin də, həmkarımın da qeyd etdiyi kimi, mən gedib gördüyüm sualları şəxsən öz məntiqi təfəkkürümə, öz situasiyama əsaslanaraq yazmışam. Təşəkkür edirəm. Təhsil Nazirliyinin nümayəndələri polis vasitəsilə, yəni gördüyünüz kimi, polis əməkdaşı gəldi, dedi ki, afərin müəllimə, yəni müdavim hazırlayan müəllim və digər 5 nəfər müəllimi qəbula çağırdı. Amma gördüyünüz kimi, Təhsil Nazirliyinin nümayəndəsi qapıdan çölə çıxmadı, ancaq polis əməkdaşının iştirakı ilə çağırıldı. Yəni, Təhsil Nazirliyinin nümayəndəsi çölə çıxmadı, ancaq polis əməkdaşı. Yəni, mülki deyində, bayaqda gördük, mən yaxınlaşdım, dedim, siz kimsiniz? Dedi, polisəm. O çağırdı.